Çox maraqlı, gülməli və olduqca mənasız filmlərdən olan The Nice Guys, yaxşı olanlar. Nəsə, gəlin də bir dənə səhnəyə baxaq. March, Jack Ely. Don't get upset, I'm not here to hurt you. I just want to ask you a question. Don't get upset, I'm not here to hurt you. Do not get upset, I'm not here to hurt you. Narahat olma, don't get upset. Çox yaxşı ifadədir. Mən bura gəlməmişəm ki, sənə zərər yetirim. To hurt, zərər yetirmək. Hurt you. I just want to ask you a question. I just want to ask you a question. Səndən bir dənə sual soruşmaq istəyirəm. Hey, no. How stupid do you think I am? I got a license to carry, motherfucker. Ever since your little visit the other day, this little baby's gonna stay right here. How stupid do you think I am? Sən zəmən nə qədər axmağam? How stupid, nə qədər axmaq? Demək, siz nə qədər ağıllı deyə bilərsiniz. How smart do you think I am? Do you think burada səncə? I got a license to carry, motherfucker. Tapancanı daşımaq üçün məndə lisensiya var. Lənətə gəlmiş şeytan. Motherfucker sözünü necə tərcümə edirsiniz eləyin. You carry, motherfucker. Ever since your little visit the other day, this little baby's gonna stay right here. Ever since your little visit the other day. O gün sənin gəlməyindən bəri. Ever since I went to school. Mən məktəbə gedəndən bəri. This little baby's going to stay right here. Bu balaca dovşan düz burada qalacaq. Look away. What? You know there's a mirror here, right? Close your eyes. You know there's a mirror here, right? Görmüsən burada güzgü var. Gözləri bağla. Forget it. You know what? Turn around. Can I open my eyes? Yeah, open your eyes. Fucking damn it. Lənətə gəlsin. Forget it. Yadından çıxar. You know what? Bir sənə var. Turn around. Çon arxaya. Can I open my eyes? Açar bəram gözlərimi. Yeah, open your eyes. Aç gözlərimi. Yeah, open your eyes. What do you want? Nə istəyirsən? I want you to find Amelia. İstəyirəm ki, Amelia'nı tapasın. Nəsə, hərli bu filmdən bir iki dənə cümlə idi. Əgər maraqlı gəldisə, filmin hamısını hazırlayın. Maraqlı gəlmədisə, başqa filmə keçə bilərim. Vaxtınıza görə təşəkkür.